2024-cü ildən itibarən Xərçəngin erkən diagnostikası proqramı Universal Səhiyyənin dövlət proqramına əlavə olunacaq. Bunu Gürcüstanın Səhiyyə Naziri bildirib. Zurab Azarashvili'nin fikrincə, erkən diagnostika maliyyə nöqteyi nəzərindən qat-qat effektivdir və bunu dünyanın müxtəlif ölkələrinin təcrübəsi də təsdiqləyir. Burada erkən diagnoz zamanı xərclər təxminən 40% azalır. Ümumbəşəri sağlamlığın mühafizəsi üzrə dövlət proqramı məhz vətəndaşlarımız üçün ödənişləri azaltmaq məqsədi ilə başlayıb. Əgər 2013-cü ilə qədər ödənişlər 75%-ə qədər idisə, bugün tibbi müdaxilələr zamanı bu göstəricə 10%-ə endirilib. Dərmanlarla bağlı qiymət biraz yüksək olsa da, bu il azalmalar nəzərə çarpır, deyə nazir bildirib. Gürcüstanın Səhiyyə Naziri Zurab Azarashvili bildirib ki, 2024-cü ildən etibarən Xərçəngin erkən diagnostikası proqramı Universal Səhiyyənin dövlət proqramına əlavə olunacaq.